Hər kəsə salam, Triginta Septem kanalına baxırsınız. Bizim yaşlı Kratos savaş tanrısı ya müharibə tanrısı, onun xiyar oğlu Atrey və God of War Ragnarok seriyasına davam edirik. Bəli, davam. Həmişə bu hissəsini anormal kimi, elə bil debit-bet kimi, psixiatrik xəstənədən qaçmış baş xarab kimi, yəni davam edirik. Nəysə, alışmışsınız. Alışmışsınız artıq. Orada qəşə şey görürəm, bu bənövşə rəngdən. Keçən dəfə gəldik cücələrin diyarına, cücələr hamısı bizdən qorxur, biz isə davam edirik oyuna. Gəlmişik orada Dubai'dir yoxsa Dublin'dir yoxsa adamın adı nədir, getmişik o gedirik onu axtarmağa cücəni. Cücə dediğimiz qonom, yəni balaca boylu adam. Bir dənə deməli nüans ola bilər ki, arada danışığım açıq, o aydın olmaya belə danışam. Belə deyim, dilimin üstündə kiçik bir yara əmələ gəlib. Məlum məsələ, yəni yemək yeyəndə dişləmişəm, sağalmayıbdır. Ona görə arada bəzi sözləri belə anormal kimi deyə bilərəm. Ya da ki, qüsurlu şəkildə, üzürlü sayın. Deməli, başqa məsələ, introdan da gördüyünüz kimi oyunun sponsoru, seriyanın sponsoru Kral Games. Çox möhtəşəm bir servisdir PlayStation oyunları almaq üçün. Yəni artıq diskdir falan, hesabdır, heç biri lazım deyil. Baha-baha, böyük pullar töhməyə ehtiyac yoxdur. Çünki Kral Games var. Kralgames.az Instagram hesabı da var. Kral Games, Rusiya, Türkiyə, Azərbaycan hər dillərdə var, hər ölkələrdə var. Hər ölkədə və dən gözdə atırıq amıq gözdə. Danışmağa başlayacaq. Odin heykəldir o. Burada sevirlər onu deyəsən ya da ki qorxurlar. Ha, yoxsa bu nədir? Bu nədir ala? Bu nədir? Bu haradan çıxdı? Ox, nə qəşəng izlər buraxır. Bir dənə baxın. Wow. Ayda, ona baxın, orada bənövşəyi şey var. Bir də ki, ona qəribə sandıqdır ola. Müasir sandıq. Nəysə, hara gedirik? Haradır bizim yolumuz? Bura. Adamın adı nədir? Cücənin adı nədir bilmirəm. Dublin'di, Durlin. Mən Durlin xatırlayıram. Bu arada Psychofilərinizi götürün. Sindri, salam. Sizin üçün nəyimsə var, nəyin var sən bizim üçün? Amma o daşları qırmaq üçün nəsə verir, nə oldu cücə? Ragnarokdan əvvəl bura azı bir dəfən qayıtmaq zordur da, bilirsən. Kaş bu daşlar danışa bilərdi, deyəcəm. Nəsə ağızları, pis ağızları olsaydı nəsə də. Yayını verə bilərsən, biraz qurdalayım. Başqa şey də verə bilərəm qurdalamağa. Məsəl üçün baltalarımı. Çoxdan dəyişdirmək vaxtı gəlib. Hə, səs hissiyyatına dözümlü nəsə material falan. Çoxdan da yoxlamaq istədiyim bir şey. Deyir, təşəkkürlər dənədiyin üçün son vaxtı. Bu dəfə nə arasın? Səbr elə. Belə şeylər ən yaxşı işin üstündə görəsən. Oh be. Nəsə deyir, səs... Oha! Səs titrəşimlə qarşı nəsə nəmlə qoşub. Yaya. Oradakı qapıyı nişan al. Amma buraxmamışdan əvvə Skiafa denən. Skiafa. Skiafa. Atrey Skiafa. Davay amıq Skiafa. Elə ki. Davay. Skiafa. Oh. Deyir, Ardan, nəysə deyir, Ardan bilim onlar oradaydılar. Sindir deyir ki, o varlıqları bura buraxmamaq söhbəti var idi, niyə buraxırsan? Deyir, mən amıq, Ardan bilim, amıq. Mən Ardan bilim, yaxş. Gəl bura. Şart. Qəşək. Götür bunu. Okey deyir, əla. Hə, Dürlün. Diyan. Sindir, bilmirsən tavernardadır. Tavernalara gedən adam oxşuyuram. For you, it should lead to the other side of the city.
Şəhərin digər tərəfinə götürür. Başqa bir kapı bulmazsınız zaten. Bu nədir belə? Bu nədir? Hoppa. Ayo, bəs, bəsdir, bəsdir. Bu nədir? Hə, deyir, buradakı adamlar yaman da qonaqpərvər deyil. Deyir, hə, deyir. Şəhərdən qıraq olan hər biri qıraq gəlmə salir. Yəni, hamı təhlükə salir. Diyan, diyan. Bir dənə mən bu oxla, artıq bu oxla, bunu partlada bilərəm. Ha. Qəşəy! Skiafa! Skiafa! Biraz şey oxşuyur, müasir Norveç dilinə. Kvasir'in şiirlerinden biri. Kaşık. Kvasir'in 14 tane şiiri var. Amıq ne kadar şiir yazıb. Getdik. Getdik. Tepi bu arada R'lerinizi oxudum. Deyəsən təcrübə puanıdır. Nəsə belə bir şeydir. Uşaqlardan kimsi. Deyəsən xanlar yazmışdı. Kim yazmışdı. Teşekkürler bunun için. Belə başqa aslında. Ha, sonra R'inizi oxudum ki davam eləmək istəyirik yan bölümlərlə, yan görevlərlə. Yani yan görevlər düşdüksə keçəcəyik. Belə bir nüans da var. Başqa heç bir şey. Məncə başqa şey öz yolundadır. Bir dənə də nüans var ki, uşaqlar, spoiler verənə söz qoyuram. Başqa yolu yoxdur. Yəni, çünki ağlı başında olan adam başa düşər ki, bu oyunu mən də sizinlə bir yerdə ki, sıfır ilk dəfə keçirəmsə, mənə spoiler vermək yaxşı hərəkət deyil. Yaxşı olan spoiler verməz zaten söhbət eləmiyim. Çünki yersiz olar. No, spoiler eləmiyin uşaqlar, xahiş edirəm. Çünki arada girib rəylərinizi oxuyuram. Spoiler versəz, spoiler görsəm rəylərinizi oxumayacağım. Siz qalasınız yəni. Qıraqda. Ölmüş birini az miqdar sağlı. Aa, diriliş daşı ver. Oy da, bu nə baha də. Görüşmək üzərə, amıq. Sən niyə belə baha satırsan? Başa düşməm, burada da o inflyasiya zad olub. Nə olub? Burada da bahalaşma. İnflasiyadır, devalvasiyadır, nə zibilliyici, iqtisadiyyatdan da başım çıxmır, aradasa 2 ildir. 2 ildə ancaq aldığım maaşı yeməyə verirəm, yüksə, başqa və salam. Bunun tipi əyləncən falan zat da var oradan, o başqa məsələdə. Bilirsiniz də hər şeyi dramatikləşdirməliyəm axı. Demək, şov, bura bundan ötürü çıxdıq, başqa iş nə yoxdur. Ha, buradan bura çıxmaq var. Və bunun hər yerində çıxmağa yer var, amma mənası yoxdur hər yerə çıxmağın. Buna bax. Çaşdırmaq üçün qoyub, heç köpə olun cicələri. Başqa yol yoxdur, nasıl bu tərəfə gedirik, gəl. Davay, uçdun Atrey. Uğurlar. Hə, kənardan gələn hamı təhlükə kimi qəbul olunur. Bir-birini qorumaq üçün. Hə, elə görünür. Odin olsa, Odin'i bilirsən, Odin'i bilirəmsə deməli nəsə bir tema var, ona görə belə olub. Aa, burada da hamı gizlənir. Aha. Danışırlar ki, cücələr hamısı gizlənib. O, bu tərəfə gedə bilərik. Danışırlar ki, cücələr gizlənibdir. Qorxudan falan, özünü müdafiə falan belə söhbətlər oldu. Elə bir şey gördüm. Nə gördün amıq? Nə gördün amıq? Harada oh, Odin'in gözünü gördüm. Qovur bizi qapıdan, fikir verin, heç kim qəbul eləmir, heç kim danışmaq istəmir. Mimir deyir ki, Odin öz pəncələrini yaxşıca soxmuş bura. Odin'in heykəli zadı vardı orada, prosto mən görmədim Odin'in heykəlini, haradaydı bilmədim. Yəqin diqqətlə baxmadım deyə. Bu tərəfə gediş yol var, bir də bu tərəflərdə yol var. Maden çəfirə nişan almaq da var, patlat. Skiafa dur. Ayda bu tərəfdə daha geniş görünür. Bax fikir verin, buralar falan var. Gəlin birinci o ara qapılara girək. Bilmirəm, buna bax çox maraqlıdır. Mən hara gedim? Elə bir yerə getmək istəyirəm ki, sıraca sürjet xətti şey olmasın. Gəlin birinci yana gedək. Oralar limitdir deyəsən, hə? Doludur oralar.
Yəni elə bil hə, oradan çıxış yoxdur. Partlat. Oha! Oha amıq. Ha, mən bunları niyə belə elədim? Çağırdım ki, bilirəm də onsuz orada rəqib var. Bax, deməli. Aha. Nə deyir? Skyafa nə? Ah, güllə qutardı, güllə qutardı. Ay səni! Amıq! Amıq. Get. Nə cırdım ortadan bunu, nə cırdım. Götür görüm can. Deməli başqa. Bu tərəfdə nə var belə? Arena kimi bir yerə gəldik, çıxdıq. O tərəfdə sandıq görürəm, babbat sandıq görürəm. Bunu partlat. Aha. Bundan ötürü mü dağıtdım buranı? Aa, hamı xanı. Ha. Ala. Bir dənə də belə. Di get. Edam. Edam belə. Aha, bu tərəf məbəd arasa gedir, mədən kimi yerə. Deyəm, bu nədir belə? Bunu çözmək üçün xüsusi bir alətə ehtiyacımız var. Nə? Xüsusi bir alətə. Bura deməli qaydacıq, ha? Ya Atrey öz dilindən dedi ki, bura xüsusi bir avadanlıq lazımdır. Ora çıxmaq üçün. Köpoğlun texnologiyası. İndi sual, mən buradan hara gedeyim? Belə ara kəsə yoldur deyəsən, bu nədir? Bu bayaqki yer deyil təsadüfən. Deyəsən bu bayaqki yerdir. Götür görüm. Atəş bombası. Durlinin siyan sırasında Odin kar. Yeni sevrə. Bu nədir? Gripin atəş bombası. Bu bilsiz nədir? Odin'a qarşı... Aa, deməli söhbət nədir? Odin'a qarşı vaxtında üsyan olub. Üsyana rəhbəri eləyənlərdən biri də elə bu Freya olubdu, Tür olubdu. No, üsyan uğursuz olub. Gördüyünüz kimi cücələr hamısı itayət altında. Partlat görüm. Skiafadı o, hə. Bo! Mən niyə belə elədim ki? Hə, qılınçları səhv saldım ona görə. Gözlə. Gəl bura. Şart. O, antistres var ya, popit. Popit kimi bir şeydir bu, hani popit? Getdi. Deyəm, buradan sonra hara? Bura qayıtdıq. Buradan sonra nə? Biz bu tərəfə getməliyik, yəni qayıtmalıyıq birinci. Ha, cücə! Nəcə bölmür cücələr? Toyuqlar daha doğrusu. Hə, bu tərəf getməli elə. Xəritənin bir başa açan düymə yoxdur burada. Neçə düymə var? 1-2 paylaşım. Yoxdur xəritənin bir başa açan düymə. Niyə? Yoxdur xəritənin bir başa açan düymə yoxdur. Ətrafa baxaq. Bu arada Odin'in gözləri deyilən o quşlar da var hələ də. Bunları deyəsən öldürmək olur. Prost hələ ki tapmamışam. Bunlar o deyil. Bu o deyil. Yəni bunu yoxlayın bir dənə nə olur. Ha, heç nə ət olur ancaq. Nuggets olur bir prost. Deyəm bu tərəfdir. Bu tərəfdə olduq. Buradan olduq. Nəsə doldu məndə orada aşağıda. Çırt elədi. Bu nədir? Bu tərəfdən. Və bunu itəlir tam atmağın nə mənası var? Arasından keçə bilərdin də. Ha, məncə buradan bir şey çıxar ha. Ümidim buradır. Bəlkə Durlin buradadır. İstərsən mən danışım. Niyə? Qorxub qaçmasın da. Dev kimi adamsan deyir. Birində kəsik zad var. Başında deyir belində kəsik baş var. Özün də dev boydasan. Qorxub eləyərlər deyir. Yaxşı, çox yaxşı. Get. Get danış. Amıq. Danış da amıq. Yaxşı gəldim. Taverndir bu arada. Tavern dediğimiz bar kimi bir şeydi. Bu odur mu? Bu kimdi? Hello.
Salam, diqqətli olun. Ətrafda deyir davətsiz misafirlər var, ehtiyatlı olun. Hə, deyəsən o bizik. Məni öldürəsizsə, birinci imkan verin bu mahnıyı qulağa bitirim sonra. Alarm sayəsində tıx zor not tutdum deyir. Biz arkadaşımızı axtarırıq, Dürlin. İkimiz də bildik ki, elə deyil. Dürkünün heç arkadaşı qalmadı. Amma tək istədiyiniz budursa, arxa tərəfdən çıxın. Nəhrin həmən arxasında güvənli bürosu var. Başımızı bəlaya soxmayın, bir də vəssalam. Nə pisliyi? Sonra danışarıq. A, deyir, burdaykən, burdaykən. Bəlkə o kəllənin poxunu da təmizləyəsiz, elədiyi poxu. Mimirdən söz gedir. Deyir, yəni o kəllənin elədiyi qələtləri də təmizləyəsiz burdaykən. Başa düşmədim. Su pişlik məsələsi nədir, pislik? Körfəzdəki platformalar. Quru deyiləm, deyir, bax, dərin var. Amma əslində düz deyir, səhv hərəkət elədim. Platformaları bağlamaq istəyirdim. Az qardın hizmətində başladı iyiliklər. İyiliklər. Takip et. Madən platformalarını kapat. Ha, burada deyir mədən platformalar var idi. Asgard hizmətində Modwinter'in platformu, bu nədir? Rad Studio'nun platformu, Alcestian platformu. A, deməli axı bizdə Mimir Odin'in köməkçisi idi axı. Və vaxtında səhv hərəkətlər çox eləyib. Mimir bunu keçən bölümdə, yəni God of War 1-də də etiraf eləyirdi. İndi də o poxları düzəltmək istədi bizdən ki, poxlardan birini də doğrusu. Bax, üzr istəyirəm, bir şey də var. Buyur, diqqətli ol, deyir, xahiş edirəm. Bu nə damıq? Çox gözəl bir şey, sağ ol, Sindri. Gözəl edilə deyilmi? Eyni zamanda da kullanışıdır. Bununla istədiyin hər şeyi tapa bilərsən. Cidden mi? Arzu et dediyin babanla bərabər karar verdiyiniz və gedəcəyiniz yersə evet, hə. Bu bir kompasdır. Amma gözəl bir kompas. İndi davay qırılın. Daşlı getdi. Deyir bunu sizə hədiyə verirəm. Mənə minnətdar olmazlar, ehtiyac yoxdur. O, yuxarıda kompas verilir bizə. Cücə pusulası və harətə Kratosun görəvlərində yönləndirir. Görəvlərinə yönləndirir. Oyda! Oyda! Diyan. Hə, bunlar bizə verir. Bu heç. Bu işarələrdir falan. Bununla yaxınlaşdırmaq olur. Pusu nədir? Mövcud qonma və ya el düyməsinə bax. Harita şərinə odaqlanmaq üçün. Hə, bu heç. Bu nədir? Takibi bırax. Hə, başa düşdüm. Hə, bu şeydir. Nornir sandıqları, əfsanəvi sandıqlar, kəşf edilməyən poxpüsür. Yaxşı. Diyan, doğru rotadan ayrılmamaq üçün iliklər izləmək üçün altın ikonu, pusula işarətmək üçün mavi ikonu. Aha, sarı ikon əsas missiyadır. Mavi dər də əlavə. Çalışacaq ki, paralel eləyək ikisində, yəni yol üstü hamısını eləyək. Bu arada yeni bir şey öyrəndim. Hə, bu! Mən deyirdim ki, düymə birbaşa xəritəyə aparan yoxdur. Sən demə, trackpadın... Başa düşmədim. Niyə işləmədi? Ha, işlədi. Trackpadın, yəni PlayStation Pultun ortasındakı o touchscreen deyək də bunu. Onun sol tərəfinə basanda xəritə açılır, sağ tərəfinə basanda adi menu. Amma arada düz tutmur sensor, bilmirəm niyə. Ya məndə pultdan mı elədi? Gəl, yaxında bir tekinə var deyir. Tekinə olmağına... Aaa, Sindri ilə danışsa ki, dürün eləyə bilir ki, üsyankanların başındaymış. Bu nədir? Deyir, başında da olmasa da əsas adamlarından biri idi. Deyəsən, elə işitdim. Fikrim buradakı şeşüləri yığmağa gedib ona görə. Nə qədəm, nə yığdım? Gümüş yığdım, çıxdım prosta. Kertik, gümüş.
No, gümüş lazımlı şeydi. Bu oyunda her şey gümüşten kesir. Her şeyin başında pool'du, başa düşürsünüz. Neyse, der orada dok gördüm. Dok gəmilərin dayandığı yer. Azərbaycanca nədir bilmirəm, yazarsız da. Der orada, v общем, gəmi ola bilər, qayıq ola bilər. Olmağına orada deyə olmağına qayıq. Bura sonra gedək də birinci ələ çataq. Mən ətrafa baxmaq istəyirəm. Ətrafı kəşf eləmək istəyirəm belə detallı. O, divar. Divar nədir o? Teleport. Mistik keçid xaritəyə ekiləndi. Xaritəyə ekiləndimi? Ayda yenə səhv bastım. Neyse, buradan deməli sürətli keçid eləyə bilərik. Bax, görürsünüz. Birbaşa oradan ora. Arada ümid edirəm heç nə itirməmişik. Çünki o bayaq getdiyimiz yollara qayıtmaq istəmirəm. Amma siz bir az suya zada ətraf mühitə baxın. Deyir ona bak, qayaların arxasında bir bina var. Ola bilər ora getməliyik. Ola bilər, amma ola bilər. Heç bir fikrim yoxdur. Ay, içinə nəhmət madən platformaları. Nə olmuş ki onlara? O qağaş düz deyir məni günahlandırır. O mənim ideyamdır. Vaxtımız varsa bu tinlər arxasında körfəzə gedək də. Vaxtımız olmağına var ya, vaxtımız boldur. Burası mənə yol göstər, Mimir. Alt tərəfə gedirik. Damcıdır bu. O qədər damcı deyil hə. Heyf. Görürsünüz o işarələr. Deyən o işarələr. Ayda yenə səhv basıram. Alışmaq lazımdır buna. Bax bura, deyən bura getməliyik. Amma mən davam edib onları keçmək istəyirəm. Sağdakı gölə bulunan madən platformalarına baxmaq istəyirəm. Bacalarını buradan görmək olur. Tüstüləri. Bolluq boyu. Ora getmək istəməsən də. Ha, deyir, Dürlin soldadır, bu Məhməd popsürərdə sağdadır. Ay, Dürlin soldadır, hə, düzdür də. Gəlin birinci qapıları açaq, məbədin. Hə, nə tərəfə gedirik, deyir. Amıq, birinci gedək mədənləri açaq, məncə. O, damcı, gözümün qabağındadır, bayaqdan görmürəm. Çürüx, ha, deyir, çürüx xilas eləməmişdən əvvəl biraz hazırlaşa bilərik, sən bilərsən. No, təbii ki. Dünya dolum sürəsi niteliyinə qalıcı olaraq 2 puan öpürəm də səni. Sevirəm də bu damcıları. Başqa va gözlə görə biləcəyimiz yerlərdə damcılar. Görünmür, görünmür, görünmür. Nəsə gedəyim bu mədənlərin nəyini açaq. Bu nədir belə? Mimir. Bu platformalar sən elədin həqiqətən. O dün cüzələrə idarə eləmək istədi və mən onları zəbt eləmək yerinə satın ala biləcəyimizi söylədim. Bir cür ticarət anlaşması idi. A, ticarət anlaşması kimi bir şey eləyib bilər. Bunu cüzələrə xeyir eləməyib də indi görürüm. Bunu görürüm. Burada mədən platformu var. Təbədəki dumanı görsən, ora gedirik. Görək, bağlaya bilirik mi? Mod vitrinin platforması. Nə? O nə, nə pis səsdir, ala. A. Burada bu lazımdır. Bunlar, bu sürətlidir. Bunlar özləri də sürətlidir, xırdalar. Ona görə ən yaxşı budur. Özlə, balta bir dənə dəyisə bat aparır. Cücələr az qarda işləmirdilərsə, niyə pes eləmədilər? Nə eləyə bilərdilər? Deyir, yeni inşa edilmiş nə iləsə Svartalfheim torpaqları zəhərləndi, zəhərləndi. Narsınlar, məcbur işləməli idilər, yoxsa acından qırılacaqdılar. Ha, deyir, zəki deyilmiş, həm də üzücü. Mimirin elədiyi şey deyir, yəni. Mimir xiyardır da, vaxtı ilə az qarda işləyib. Ən ağıl, dünyadakı, bütün dünyadakı ən ağıllı adam otursun. O günə işləsin, yəni, nə gözdürcü. Təbii ki, belə poxlar qatacaqdı bir-birinə. Nəsə, cücələri məcbur asılı hala salıblar ticarət anlaşması üçün. Mərdən tikiləndən sonra torpaqlar zədənələni beləyib. Ay, sizi amıqlar. Va, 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 o nə daha zəli kimi yapışdı. Canımı götürdü o. Ha. Di, get. Di, get. Bunlardan babat kabab çıxar, deyimsə, ətli şeydir. Aha, nə var burada? Wow, kilit əşyalar. Muspelheim tohumunun yarısı. Aa, Muspelheim potasını səyahət eləmək üçün lazım olan nəsə, nəyinsə yarısı. Yadınızdadır, keçən bölümlərdə Muspelheimə ziyarət eləmək üçün nəsə axtarırdı. Başqa diyarlara səyahət eləmək üçün. Bax, o da onun kimi şeydir.
Hadi toxumun o birisi hissəsini tapmalıyıq ki full olsun. Yoxsa gedə bilməyəcək. Aha. Aha. Bu nədir? Nəsə qaydanı da götürərik. Aa, pisə başa düşdüm. Hop. Bura getmək üçün bura bizə lazımdır ki, babu yoxdur tullanan babu. Bu orada qayıtsın o tərəf. Ona görə bunu bir-iki dəfə atacaq belə. Bəs elədimi? Ha, bax. İyi bir dəyə. Əla, indi keçə bilərik. Aha, gəldilər yenə. Amıqlar gəldi. Sağ tərəfində. Hanı elə pox boydadılar, görmək olmur, hardadılar. Vso. Vso. Tam bunu götür, bundan götür, davay. Dayan, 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 dayan. O tərəfə keçmək üçün məlum məsələ. Bir dəfən də fırlamalıyıq onu. Getdim bir dənə də. Bir dənə də, bir dənə də, bir dənə də, bir dənə də, amıq bir dənə də. Hoppam belə. Qaşşək. Nasıl görürüm bu qırmızı sandığı? Nə çıxır içindən? Kerki gümüş. Kerti gümüş, ham dəri. Ham dəri. Neyse. Ham dəri materialdır, önəmli materialdır. Yaxşılaşdırmaq üçün paltarları. Bu arada keçən dəfə dediyim məsələ, o qeyri adı qızıl rəngdə zirih var ha. O oyunu ön sifariş elədiyimiz üçün bir şeydi. Bonusuydu. Prosta mən bildiyim qədər mən bil... Aa, burada dəyişmək olmur paltar ha. Ya olur. Bu uşağın pava... Sağ qalım. Babu. Babu, yüksək kartuni. Babu. Aa, heç bir özəllik vermir ki, ancaq kosmetikdir. Qoy bu qalsın onda. Ancaq kosmetik imiş bu. Bu deyil amma. Babu. Yüksək kar göğüs plakası. Bizə bunu hədiyə veriblər. Qüvvət 5-3 savunma. Bu daha yaxşıdır ki, bu niyə giymirəm ki? Bunda biraz savunma düşür 3. Amma 1 savunma məncə çox bir şey eləməz. Burada şans da verir bizə. Burada şans da verir bizə. Bilek zırhı. Bax görürsünüz, bu da bunun dəstidir. Hamısı dəstiymiş ki, bir dənə mən üst paltarı giyməmişəm. Fikir verin, özdə sərsəmlətmə artışı 40%. Şey elədim deyə, dəsti geyinmişəm deyə. Görün, nə zor görünür. Of. Əslində, keçən dəfə də görmüşdü, zor görünürdü. Bu deyə, özdə görün, bu nədir, bunu götürmək olur, yox. Bu bilirəm nədir, bu partlayacaq. Ha, belə. Nə, bu nə, aa! Bu nə damıq? Sən kimsən, ha? Bu Bergradı. Aa, bu deyir, nəsə son olacaq. Nəyi son, amıq? Əsəbləşdim. Əsəbləşdim, amıq. Şap, şap, şap. Görün, bunu fırlada biləcəm buradan platformdan. Yox. Platformdan fırlananda rəqiblər sıraca ölür axı. Amıq, yox. Balta niyə gəlmədi, ha? Belə. Belə, belə, belə. Aa, bu xırdalar məni mazqı elədi axı. Hop, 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 hop. Oha, oha amıq. Yəni, biraz belə eləyək də. İndi taktika işlədirdim. Aha, gəl, indi taktika işlədirdim də mən. Aha, öpürəm. Aha! Səni amıq! Balaca amıqlar məni vazgelədi axı! Mənə can lazımdır. Şəkərim qalxdı axı! Aha! Hə! Arxanda, ehtiyatlı ol deyir. Aha, aha! Gözdə damıq, gözdə. Gözdə. Aha, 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 amıq.
Yine kusmağa başladı elə mi? Haa budur balalyan. Mən de deyirəm bunlar belə niyə bərəkətli deyə öldürürsən öldürürsən qutarmır. Bunun beyni, belində tütləşirlər bunlar. Aha aha. Şam tutan da karoşu bu. Aha. Bir dənə belə. Gəl. Bu bir dənə. Bu iki dənə. Bu üç, dört, beş. Nə babat bıçaqladı la. Haa platformda xeyrə material var bizə lazım olacaq da deyir. Deyəm bunu niyə götürə bilmirəm ki mən. Nəsə verir bizə bunu patlatmağa. Can verir. Götür. Platformun arxasına düzmü gedirik? Gözə görüm. A bu nədir? Hə bunu söndürməliyik. El kəs. Oha. Nə zor görünür ola. İndi baltayla dondurmalıyıq. If the dwarves agreed to the deal with Asgard, why do they blame you? I talked them into their own exploitation. Cücələr deyir razı oldu Asgard'dan razılığa. Niyə sənin qiymətli şeylər? Deyir cücələr əgər Asgard'dan işləməyə razılaşdısa səni niyə suçluyurlar? Çünki deyir ki, elə bir vəziyyətə mən gətirdim ki, onlar məcbur idilər yəni qəbul eləməyə. Pure Spartalfine ore. It won't be of use in the rig anymore, but perhaps our Huldra brothers could craft something from it. Aha, nəsə unikal bir material tapdıq, yəni qeyri-adi. Mimiron deyir ki, yəni o materialları tapsan, sizin üçün qəşəng zırh geyindirə bilərlər, başım düzəldə bilərlər. Burada bir dənə yerdə şey salmışdıq biz. Buradan bir də tullanmaq olmur, yox, bunu salmalıyıq. Burada nəsə qalıb. Yox, burada heç nə qalmayıb. Məbədin, ey məbəd nədir? Mədənin birini söndürdük. Qaldı ikisi. Gidiyor ikisini də söndürək. Baba, səni öldürməyə qalxan birini öldürmək hər zaman doğru deyilmi? Düzdür. Bu platformalar necə oldu? Silahlara mədən sağlasınlar deyə. Nəsə, silah, deyən, yetənəkləri ala bilirik. Bizim pul paramız var. İndi adıma çıxdı. Gözdə bu nədir? Satın alındı. Bu nədir? Hasar almadan arxa-arxaya yaxın döyüş saldırıları yapaq. Leviathan baltasını gücləndirir və hər vuruşunda buz hasarı. 500 alaq. 500 almaq yaxşıdır. Gözdə burada nə var? Burada ikinci bənddə yoxdur. Niyə? Ha, qılınca yenə nəsə almalıyıq. Bu nədir? Oh! Oh! Nə zor deyə bu? Al. Nə zordur, fikir verin. Tutdum. Sonra erkin vurdum, ikinci qılıncı göndərdi. Bax, fikir verin, növbəti bölümdə daha çox bizim klasik bildiyimiz Kratosun hərəkətlərini ala biliblər. Məsəl üçün, yəni get-gedə o, məsəl üçün, Thorla davada da gördü, bir anlıq Ghost of Sparta deyə Thor çağırdı. Bu arada mənə maraqlıdır, Ghost of Sparta söhbətini hardan bilir? Yəni, hardan bilir ki, biz oyuq? Yəqin ki, vaxt qədər məşhurdur. Həmən o adımız. Atreus təhlükədə olan vaxtı gördünüz, Kratos bir anlıq lap çox əsəbləşdi. Əsəbləşəndə vurdu, Thorun çənəsini qırdı da. Yəni, gördünüz də, yəni. Yəni, klasik Kratosu göstərirlər bizə burada bir əs. Yəni, məsəl üçün, bu hərəkət əvvəlki Kratosun hərəkətidir, yəni, Sparta vaxtında. Budur, sonra tez-tez bıçaqlamaqdır, nə bilim, belə baş kəsmələr, bədən kəsmələr, bu nədir? Bu da qəşəngdir. Bu da qəşəng söhbətdir. Bu da qəşəng söhbətdir, bu da qəşəng söhbətdir. Atrey, amma Atrey də məmə qabıdır, Atrey boşdur. Məmə lazım deyil Atrey. Məmə lazım deyil. Mənə lazım deyil Atrey. Bunu eləyək. Kratos pis vəziyyətdə olanda biz özü kömək eləyəcək. Bu arada bayaqca zarafat o. Məmə qabı zarafatı bilmirəm. Hansısa TikTok zarafat. Çox düşü zarafat. Bir adama çıxdı bir anlıq. Üzürü sayın. Deyəm.
Deyəm, bu nədir? Hə, cücələrin şey zibili. Buradan düz gedirik. Düz gedəndən sonra sola. Düzdür mü? Dwarfs become independent? I don't know, but I have to try something. Aa, Odin'in gözü. Ona bax, uçur orada. Göz külləsidir o. Tamam, ondan deyən yenə səhv sallam yerlərə. Aa, mən bunu nətər edeyim, ha? Vurmaq olmur bunu. Sol, sağ. Sağa getməliyik. Solda nəsə başqa bir şeydir. Amma orada çıxmalıyıq. Bizə oğlan namyok atdı ki, çıxmaq lazımdır ora. Elə kaxraza tərəfə çıxırıq, ha? O tərəfə mi çıxırıq, ha? Nəsə tıq-tıq səsləri eşidirəm. Yəqin Sindri ya da Brokdur. Mistik keçid. Dedim də. Dürlünü ziyarət eləməmişdən əvvəl pasl edirsiniz. Ha, çox müdrikcəsinə deyir. Dövülmüş dəmir. Başqa. Başqa nə var içində? Heç nə. Gəl bizə bir dənə baxaq görək nə düzətmək olur. Zırh. Göyüş zırhı. Bax budur, bax bu. Bunu tapdıq. Görürsünüz, Nidavil Cəfəri lazımdır. Uy da, buna bax, nə qədər şey verir bu. Zirhin özü də babatları deyim sizə, bax, 10-10-10. Bir düşmanı sərsəmkən tutma sağlıq artışı sağlar. Fikir verin, hər şey daha yaxşıdır bizdə bu dəqiqə. Yəni, daha güclü... Bu nədir? Hə, bunu ikinci səviyyə qaldıra bilərəm. Bu özü birbaşa ikinci səviyyədən başlayır. Namısı 1-dir. Məsələn, bunu qaldıra bilərəm, belə eləyə bilərəm. Mənə maraqlıdır. Bunun ən 9-cu səviyyəsində 68-68-34. Bu nə verir bizə ən son səviyyədə? 54-95. 95! Can. Prosta fikir verin. Bunu 3-cü səviyyədə, bunu 2-ci səviyyədə qaldıra bilərəm. 3-ə də qaldıra bilərəm birbaşa. Burası mənə fırlatmaq lazım deyil, axı mənə bu daha maraqlı gəlir, bax bu. Gəlin bunu düzəldir, mənə xoşuma gəldi bu. Hey, sənə yaptığımız onca zırhan oldu. Onları istifadə elədim. Bəlkə bunu daha uzun müddət istifadə eləyərsən. Mən eləməyəcəm. Kratos da həmişə kim bilmirsiniz. Bunu qaldıra bilər, amma 16-20-16. Deyən, gözü yon, başqa bir şey eləyə bilərəm. Yox, Nidavil zəfəri lazımdır. İlk parçanı eləmək üçün zəfəri lazımdır bizə. Sonrası məsəl üçün problem deyə gördünüz. Uyda, dəyişdi rəngi. Rəngi dəyişdi. A, deməli hər dəfə eləyəndə belə material da dəyişəcək. Saf kristal, tütən köz. Tütən köz şeydədir. Qırmızı diyarda səhv eləmirəmsə. Aa, diqqətli ol, hörm... Yox, gözlə. Aa, bel zırhı, bel zırhı nədir? Aa, bu, hə, bildim. Uy da, nə zordum, nə bax. Heç nə, sandıqları şey, bu zirəhi düzəldək. Mənim xoşuma gəldi, belə çox gözəl görünür. Özəl əşyalar, basit tirliş o heyət, sat, nə sata bilərəm? Əsərlər. Tüm əsərləri sat. Təçizat. Bunlar lazım deyil, bunları sata bilərəm əslində. No, satmayacam, qoy dursun da, niyə? Yəni, ziyanı yoxdur. Unutmam, körfəzdəki madən platformalarına geçsizsə, mənə bir cürüf gətirə bilərsiniz. İstifadə edəcəm craftingda. Craftingda, yəni düzəlişdə də, şeyşüylər düzəldəndə. Gətirəliyəm, gətirməyinəm. Deyən, buradan sola getməliyəm. Salam, Atreus. Babanın sözündən çıxma, ha. Adada deyir, başqa bir platform var. İyi hiss elədin. Aha, deməli, buradan belə... Aa, deyir, bəs, nəsə, cücələr necə ikna elədin, zırt-pırt, o da deyir, mən onlara yalan danışdım, yalan dedim. Vay be, kəşf ediləcək çox yer var, Midgard'dan uzaqlaşmaq yaxşı gəldi, hə? Yəni də, yadınızda keçən bölümdə Midgard'da bax belə səyahət edirdi. O birisi dünyalarda çünki taplacaq, axtaracaq eşinə yox idi çox da. Platformun birini söndürdük. Bu nə quşdur? Gəm, onu bir dənə nuggets deyəliyim. Mırt elədim də prosta. Çıx buradan yuxarı. Aha. Qarşıladılar məni.
Bir. Aha, deyir yuxarıdan zəhər. Gözlə bunu çırpım ona. Ox, nə dəydi. Diyan, diyan, diyan. Divara tutunuyor, nə bilim onu vurmalıyıq zat. Vurmağına var ağayı, vurmağına. Bu nədir ki? Aha. Davay, vur, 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 vur. Hop, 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 hop. Bir əndə belə. Bu da belə. Nə oldu, Allah düşdü. Oha, bu neçədir ki? Ben övşəyi, bu niyə ben övşəydi? Bu niyə ben övşəydi? Aa, can, can! Ayda, bu oğraşlar hər yerdən tüpürür. Aha, üstümə tüpürüb deyə yeri yəmirəm. Aha, ayda, bunlar. Bunlar ən yaxşı. Yadıma düşdü bu fırtılıqlar. Buna ən yaxşı yolu buydu. Tuta bilsəm hələ. Belə. Pox kimi çırpısan onlara. Yeni yaratıq. Aa! Niyə öldüm? Ay, mən niyə minyaya girdim? Diril datırıq. Çox mənasız ölüm idi, başa düşürəm. Diqqət eləmədim cana. Amıxı birinci öldürmək lazımdır. Bu tüpürür. Bütün bizim temalarımızı öldürür də yəni. Bu da belə. Başqa. Orada bir dənəsə var və. Oha! Belə hörmətsizlik dünya görməmiş. Gözdə. Bu belə şey olmaz axı. Aha, aha! Al! Amıq. Mən karatası... R hərfini deyəmirəm. R deyən kimi dilim ağrıyır. Yaraya toxunuram elə bil ki. Bir get. Həll elədik. Azından birini öldürdüm də elə. Nə oldu ə Atreya? Atrey! Başın üstündə qardaşım. Burada. Burada, hardadır burada? Görmürəm. Hə. Ən yaxşı budur. Bir get. Yəni, burada buna bax. Odinin gözü, nə bilim nə. Ha, bu bir növ cəsusdur deyir. Bu nədir, bunu ayırmaq lazımdır. Hə, yandırmaq. Elədi mi? Ha, bu sandıq kilit deyil. Kilidini açmaq üçün. Aa, belə. Zor. Zor. Belə elədi, atdıq. Ha, vəsio, boşa düşdüm. Başa düşdüm. Diyan, ora qaydacaq, ora qaydacaq hələ ki. Bak, biri də buradadır. Atrey, vur. Niyə? Niyə? Aa, başa düşdüm. Ya yox. Yox, başa düşmədim. Biz buradan gəldik onsuz da. Biz onsuz da buradan gəlmişdik. Biz onsuz da buradan gəldik. Daha doğrusu burada sürünürük bayaqdan. Bu heç məbədi söndürərik. O problem deyil. Bu necə eləyə bəs? Yəni orası məlum məsələ ki, partlatmaq lazımdır onu. Yəqin bunun üstündən çıxıb partlatmaq lazımdır. Ala, yox, deyən. Bunu fırlatmaq üçün nə eləyə bilərəm? Heç nə. Bu
mənası yoxdur deyən gözdə. Yandan deyəsən burdan yox olmurmuş. Yan, onda oranı niyə el eləyiblər ki? Səbirli olun, səbirli olun, səbirli olun, müəyyən edəcəyik. Bax orada o var, amma tutmaq üçün qarmaq tönəsi deyil bu tərəfə. Bəlkə məbədi söndürmək lazımdır həll eləmək üçün hər şeyi. Ya da yox. Belə eləmək lazım imiş. Sadəcə nöqtə, düzgün nöqtə tapmaq lazım idi. Diyan. Üçüncü sandığın şeyi hanı, yeri. Heyf şeydəki kimi, Assassin's Creed'dəki kimi quş çağırıb yuxarıdan baxmaq olmur. Nə qədər işimiz bizsiz asanlaşdırır o. Aha, üçüncüsü də orada gördüm. Burası buralarda bu sandıqları ilə gizlədilir. Diqqətli olmaq lazımdır axtarında. Gəl amıq, partlat. Gözə o nətər idi. Belə. Gördünüz, alov. No, burasını zor düşünüblər. Yəni, alov varsa bir dənə də buz qılıncı lazım idi. Çox sadə mexanikadır buz alov mexanikaları, amma gördünüz də necə effektivdir. 2 idun elmasından bir tanəsini tapdım. Aha, əvvəllər 3 idi, indi 2 eləyiblər ona. Başa düşdüm. Yadınızda da 3-3 axtarırdıq. Burada bir dənə də sandıq vardı, onu da qoy götürüm. Mən sandıqları əvvəldən götürməyi özümə bir növ qayda bilmişəm, deyin niyə. Bizim əvvəl oynadığımız God of War seriyasında, yəni 1-də, orada elə oldu ki, mən sandığı götürmədən davam elədim. Dedim ki, götürərəm, daha sonra. Ona görə də qılıncları axırıncı səviyyəyə qədər qaldıra bilmədim. Çünki lazım olan orada bir dənə əşya var idi. Süjet xəttində əldə elədiyim, onu da vaxtında götürmədim deyə video falan açıldı. Biz başqa yerə getdik. Orada qaldı. Ona görə heç vaxt axırıncı səviyyəyə qədər qaldıra bilmədim qılıncı. Elə bilə bir nüans var. Ona görə sizə də bir yaxşı məsləhət. İmkan varsa yan şeyləri birinci eləyin, sonra əsasa gedin. Bilmək olmur. Bəlkə bu partlayacaq, buraları dağıdacaq. Mən sandığı bir də götürəməyəcəm. Yaxşısa, Mimir. But Odin just wanted as many blades as he could get, as fast as he could get them. With every stolen resource and mediocre blade, the dwarves lost a bit of themselves. Deyir ki, cücələrin düzəltdiyi silahlar, silah, yəni cücələrin ümumiyyətlə silah düzəltməsi özü bir kutsal bir proses idi. İncə bir proses idi. Amma Odin istəyirdi ki, ordusunla sürətli zamanda çoxlu silah düzəltsin. Ona görə də çoxlu, bu nədir, cücədir bu, bu niyə ölüb? Ona görə də çoxlu zavodlar tikdi, mədənlər tikdi, gördünüz də, yəni zavod dediyimiz yəni dırnaq arası zavod, mədənlər tikdi. Və deyir, hər tikilən yeni bir mədəndən deyir, cücələr öldü. Yəni cücələri məhv eləyirdi. Yaxşı, donmuş alov lazımdır, buna da şey lazımdır, kaosun şeyi, zibili. Bunu eləyə bilirəm, hə, qəşək. Can kuvvət, bel zırhı, savunma can. Belə deyim də, baltanı gücləndirmək üçün, baltanı gücləndirmək üçün bizə lazımdır. Deyəcəm hansı? Rınıqı, runik. Runik qılıncların şeydir, zərbəsi. Qüvvət isə baltanın. Düzəldək də. Qəşək oturdu deyirək, tam əynim oldu zat. Sərsəmlətmə azaltımı. Qəşək. Daha tez sərsidirik indi adamları. Zirəhinə yaxşı baxsan, o da sağa yaxşı baxar. Yaxşı. Yaxşı. Ağıllı kukuladı da indi bu. Qayta görüm balta. Buradan bura. O, salam məhsin. Nə tərsən? Məhsin qayfı durdu, gəldi. Bu nədir? Partlatma olur. Yox, o nədirsə elə bil ki, görürsünüz, işarə var, amma çıxmaq olmur. Yəqin orada sep falan var. Çıx görüm. Gəlin belə eləyək. Üçüncü mədəni də şey eləyək. Partladaq. Və növbəti bölümdə də gedək Durlu ilə danışaq. Çünki siz istədiyiniz kimi paralel gedirik. Həm gizli bölgə, gözlü kulesi.
sizin dediğiniz kimi həm yan görevlerde keçirik, həm də ki sürjet xəttini heç ara... Sən kimsən amıq? Bo! Bo! Bu hardan çıxdı? Məsid! Məsid stolun üstündən düşdən amıq, sən bu stola çıxmaq, bu nə... Otur yaxşı sakitcə qüzəmdə otur. Hədi qırıl onda. Bu məsid nəsə stola çıxmaq kimi... Aha, aha! Bunlar niyə belə çoxaldı? Bunu öldürməmiş qutarmayacaq, elə o. Oh, nə uçdu. Oh, bunu da eləyə bilirəm. Aha. Aha. Mən bunu eləmək istəyirəm bayaqdan. Aha, Odin'in quşunu görürəm orada. Aha, onu görmədim, onu görmədim. Oha! Kül oldum amıq. Dragor'un ayağını buradan kəsmiş oldum. Fiso. Gəlməyəcək Dragor burada bir də. Aha, Zato qışı materiallar aldım. Fikir ver. Menfur, menfur nədir? Daha öncə böyle bir Dragor'la karşılaşmadım. Gücünü dipsiz bir nifrətdən alır. Hə, yaxşı, okey. Qırıl buradan. Oxuyarsız istəsəz. Qılıç enkləntisi kaos kıvılcımı. O, qaşək. Qaşək. Silahı ikinci səviyyə qaldıra bilirik. Deyən, bizim götürdüyümüz budur. Səviyyə 2. Şansımızı artırır. Hər hangi bir qılıç darbesinə düşüş şans oranlarına küvvət və runik artışı sağlar. 3 dəfəyə qədər qaşək. Bunu, buna bax, fikir verirsiniz. Ucunu gör, arxasını görmüyor mu qılıncın? Küvvət verir, amma küvvəti göstərmir. Yəni, görürsən, amma çox zəif. Yəni, elə bil, düşünmüyürlər onu. Ya özlərimi qəsdən belirli bəbə? Kratos'un 50 tutur, görmürsən. Hafif runik saldırı yoxdur, bizdə runik saldırılar bunun üçün. Kədər. Buradan çıxa bilirik. Bunu partladırıq. Yox. Ayda, mən qülləyə çıxmaq istəyirdim axı. Bak burada Odin'in gözü var. Bak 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 bak. Ha belli görmüyor olur. Baxın ne geçek diye şey tutacakları. Aha hesap saldım. Ha bu da vurabilir bunu. Gözlüğün indi partladacak gözlüğün. Aha amıq quş. Amıq quş. Hansı traktoriyada uçduğunu tutmaq var bunun. Aha. O traktoriyada değilmiş. Nasıl buradaymış. Gözlüğün vuracaq onu bir dakika. Gözlüğün səbir olun. Bir yatsa səbir olun. Şu. Bir quzğun da getdi. 48 dənə, 46 dənəsə qaldı. Əla. Super. Mən bu qölləyə çıxa bilmirəm ha. Elə bil yer var. Bu nədir? Olamaz. Hələ də buradadır. Nə? Geyzerin yaxındakı adadan anahtarı alıb kapıyı açmalıyıq. Çox eski bir yanlış düzeltməmiz. Düzeltməliyəm. Aa, çox keçmişdə elədiyim bir səhvi düzeltməliyəm. Şəlalənin yanındakı açarı götürməliyəm dedi. Dən, şəlalə harda var burada? Burada şəlalə var ki, bu arada gözəl heykəldir, baxın. Burada şəlalə var ki, haradasa. Bir dənə məbəd odur. Şəlalə yoxdur axı burada. Şəlalənin yanından deyir, hələ də buradadır o. Görəsən neyi nəzərdə tutur, mənə çox maraqlıdır. Bura haradır xəritədə? Gözlü külləsi. Bura qaydacaq, çünki bizim hələ sürətli səyahətimiz də var bu tərəfə. Yəni eləyə bilirik. Mənə bir siz prostə nə maraqlıdır. Mən düşməliyəm gəmi ilə. Gözü. İçəridə nə var mahkum? Deyək. Mahkum? Amıq mimiri kimi tutub içəridə o. Deyək içəridə mahkum var. Bahçar hardadır?
Mimir babşım vaxtı ilə çox səhvlər eləyib, indi onları düzəltmək istəyir. Yəni şəlalə falan. Buranı açdıq onsuzdur. Bura qayıtdıq, bura getməliyik. Sindri. Sindri. Dəni Sindrinin ağzına bəhməz. Sayəndə düzələ həyatda qaldı. Düz de, deməyinə düz deyirsən, düz deyir deməyinə. Nəysə, nəysə deyir. Babşım da, yəni düzələr deyir ağzından sənin sayəndə sağ qaldı. Düz deyir, düz de. Hamısını məhv eləyər düzələr, düzələri tək tək amma. Gözcü küləsin kapısı, zincirin yükü başladı. Burada olmalıdır ardası. Buranı deyir, bu şəlalə buydu. Zincirin yükü. Bunu da takip elə. Mənə burası maraqlıdır. Eyni anda neçə dənə missiya takip eləmək olur? Aa, eyni anda bir dənə. Yox, iki dənə. Ah, əladı ki. Əladı ki, eyni anda bir neçə dənə missiyanı takip eləmək olur. Bu müasir oyunlarda, çox bir pis tema var. Mənə ləzzət eləməyən. Xəritəyə ancaq bir dənə əlavə işarə qoymaq olurdu. Amma deyəsən burada elə deyil. Deyəsən burada birdən çox qoymaq olur. Yəni biri yaxşı, çox qoymaq mənasızdır, xəritəni doldurur, oyuncuya mane olur, oyuncu əsas hədəfdən uzaqlaşdırır, xəritəni doldurur. Amma oyuncu özü könüllü şəkildə ikincisini qoymağı, məncə elə bir imkanı olmalıdır ikincisini qoysun. Deyir amma səfil var, səfil nədir? Ah, oy zəli kimi qopartdı, canımı aldı. Çəkdim mi geri canımı? Yox, qutardı. Ha, puta burada. Nə qaldı? Arxadan deməli çıxdığında zəli kimi canımıza apardılar. Mənə elə gəlir ki, ön nəhəngdən var orada bunları balalayan. Ya da ki, yuvaları var aradasın. Oo, der ona bax. Yuvaları var. Yuvaları məhv elə. Ha, başqa, başqa. Davay çıxıyorum. Demek apartat bunu. Bu heç, bu okeydir. Burada ne var? Burada girmeye at, içeride nesə var. Platform kimi. Deməli onda bugün tehci şey... Ah, bugün tehci mədənləri söndürmürük. Nə dəyməz? Otağın qapısı açıqdır. Yıxıl yat da nəsəsən? Ha, ayağına skoç yapışıb eləmi? Nə pis oldu ha? Heç o tarafa getməyə bir axotum belə yoxdur. Deməli buralarda nə var? Bura deyir zəif görünür ata. Aha. Aha, aha, aha. Deməli. Gözdə bu nədir belə, bunu bizə nə verir? Bu bizə nə verir? Hələ ki bilmirəm nə verir. Bu bizə indi yox, bu bizə sonra verəcək nəsə. Deyəm, bura biz necə eləyirdik yadımdan çıxıb? Bura nə qarmalıydıq? Deməli, burada, burada. Nəysə bloklamaq olur. Nəysə qaldırırsan, blok eləyirsən. Hə, pıtana başa düşdüm. Ha, deyir o şeyi dondura bilərsən. Dondurdum. Ay yox, mən dondurmadım. Dondurmanı dondurduq. Ola bilər ki... Aha, ola bilər deyir o lip bizə yuxarı çıxmağa kömək eləyəcək. Yerdəki deşiyi açmağa daha rahat. Başa düşdüm. Bu tərəfə tullanır hələ. Qəşşək. Qəşşək. İçəridə də ölü cücə. Bəli, bəli, hər yerdə ölü cücə. Bu dünyada meyit yoxdur axı, meyit yuva meyit təmizləyən yoxdur axı. Ver görün bunu. Oradan zeminə parçalaya bilərsən. Anasını ağladıram, buna bax. Qəşə! Ay sən amıq. Aha. Əsas odur ki bu xırdaları.
Aha, əsas o ki bu xırdalar arxamızdan yox. Sevmirəm da, sevmirəm bunları. Ona görə belə elədim məndə. Bu belə. Gümüş kademe tamamlandı. Ağır zərbə vurduq. Oha. Oha. Olmaz axı elə. Onda belə eləm, hamısını bir anda vururam. Bu arada bizim daşımız yoxdur, gerek daş alaq. Dirildən daşdan. Ha, bax, mən də ata bilirəm, ala. Bir dənə də belə. Bunu da davay, parçala. Oh, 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 böyrəyini nə cırdım. Düzdə hər yerini cırdım. Ana Bergsra. Bergsra. Bergsra, bu nə qədər əbatlardır. Bu nədir? Açar. Orada açar olacaq. Mimir budur, buradadır mı? Baxaq görək. Gözlü küləsi anahtarı. İşlə aradığımız anahtar. Şimdi doğru kıydıya gözlü küləsinə. Zincirin yükü anahtarı gözlü küləsinə götür. Nə gizlədirsən? Bir şey. Sadəcə mənə güvənin. Nəysə, Mimir onsuz da güvənirik. Mimir bizim məsləhətçimizdir, bilirsin. Biz aradan getdik gözlü küləsi bu tərəfdikə. Mənə də maraqlıdır. Mimir orada görəsən nə gizlədir? Kimi bağlayıblar orada? Burası heyif Mimirin day bədəni yoxdur da yəni. Bədəni olsaydı məncə daha xoşbəxt olardı. Atreus. Sən daha yaxşısan. Daha sürətli. Bir gün səndən daha yaxşı ola bilərəm hə? Düzdür ha. O idi ana epik söz idi. Deyir, bir gündə səndən güclü olacam, düzdür. O da deyir ki, onsuz da güclü ola bilməsəm, mən özümü batırmış olacam da. Nəsə eşitdin deyir. Gel, gel, devam edək. Nə epik söz idi, çox mənalı söz idi ata üçün. Anahtar burası sox ora. Yaxşı deyir, bacarmasam onsuz da mən batırmış olacam deyir. Ay məsə, yox da, yox. Yox, getməsin, nə olar. Yaxşı gel qucağıma. Sakit oturasansa otur. Sən həmişə klaviaturuma çıxırsan. Ay məsə get. Qudurdum bax qudurdum. Kabellə oynayırsan get. Aha burada nə var? İşte. Bu nədir belə? Deyir o bonga dong nədir? Bonga deyir bat çırp gör nə olacaq. Düzelt birinci onu, davay. Aha. Bu nədir? Və uy da nəhəng bir şey gəlir. Nə, necə? Ha, bu da eşitdiyim səs. İndi bu nə damıq? Yaratıq. Ala balina. Gözünə zada uydu ağzına bax. Balina. Oha. Nəhəng varlıqlardan xoşum gəlir belə oyunlarda. Çünki Kratosun hər seriyasına nəhəng varlıqlar olurdu. Məsələn elə həmən Jormungand yoxdur. Prosto Midgardda da görmədik nəsə. No yana amıx oha. Bu düzdür. Bu ondan kiçikdir. O yenə də oha. Bunu çağırdıq, oyatdıq yuxudan. Zincirləri var, zincirlərdən qırmalıyıq deyir. Aa, nəysə, düşündüyümdən biraz uzun çəkdi. Gəlin belə eləyək, artıq növbəti bölümdə həm bunun zincirini də qırarıq, həm də ki, oradakı məbədi söndürərik. Mədəni. Ondan sonra da nəysə, onun adı, onunla gedirik, onunla danışmağa, missiyamıza davam eləməyə. Bu nədir belə?
Hə, bu bunu qırdı. Qırdı deyə tullana bilir indi. Dedim də orada nəsə mane olur. Neysə, burada sağollaşıram. Oyun seriyasının sponsoru Kral Games. Oyun seriyası... Oyun almaq üçün ən yaxşı yerlərdən biri. Mənim şəxsən belə deyim, istifadə elədiyim yeganə yer. Tövsiyə eləyə bilərəm, əgər PlayStation 4 və ya 5 varsa sizdə. Taksa Kral Games.az Instagram səhifəsi, website falan feşməkan. Kanaldan gəldiyinizi desəz, bəlkə sizə xüsusi bir bonus da elədilər. Açıqı danışmamışıq bu barədə, amma yenə də yoxlaya bilərsiniz. Sağ olun, növbəti bölümlərdə görüşənə dək.